Rusiya və Azərbaycan iki tərəfli münasibətlərinin çiçəklənmə dövrünü yaşayır. Bunu Rusiya Federasiyası Baş Nazirinin müavini Aleksey Overçuk Primakov qiraətlərində çıxışı zamanı deyib. Onun sözlərinə görə Moskva və Bakı Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin inkişafı və digər layihələr üzrə uğurla əməkdaşlıq edirlər. Biz Azərbaycanla münasibətlərin çiçəklənmə dövrünü yaşayırıq. Bir sıra maraqlı, o cümlədən sənayenin inkişafı ilə bağlı layihələrimiz var. Buraxılış məntəqələrimizi birgə modernləşdiririk. Nəqliyyat vasitələri keçidi ilə bağlı işlər çox səmərəli şəkildə aparılır. Sərhəddə heç bir gecikmə yoxdur.